Novruz bayramı şimal yarımkürəsində yazın gəlişi ilə eyni gündə qeyd olunur. Martın 21-də gecə ilə gündüzün bərabərləşdiyi bu gündə qədim zamanlardan bir sıra xalqlar yazın gəlişini, təbiətin oyanışını, yeni ilin başlanğıcı kimi qeyd edib şənliklər keçirirdilər. Novruz bayramında digər bayramlar kimi özünə məxsus adət-ənənələri mövcuddur. Bu bayramda kişilər barışar, tun qalqalanar, torba atılar, gənc qızlar fallar edər. Hətta bu bayramlar öz rəngarəngliyi və şənlikləri seçilər. Hər il olduğu kimi bu il də Bakı şəhəri Novruzun gəlişi münasibəti ilə xüsusi olaraq bəzədilib və paytaxtımız əsl bayram abı havasına bürünüb. Bakıda Novruz bayramı böyük şadyanallıqla qeyd olunub. Paytaxtın bir çox yerlərində səmənə, əlvan gül dişlə bəzədilib. Bir sözlə bayram gözəlliyi ilə Bakını daha da gözəlləşdirib. Bu gözəllik isə keçə daha da əsrarəngiz görünür. Elçənzə həyəbinizi salamlayıram. Burdan bütün həmyərlərimi Novruz bayramı münasibətilə təbrik edirəm. Süfrəniz bol ruz ilə bərəkətli olsun. Bütün Azərbaycan xalqının Novruz bayramı münasibətilə təbrik edirəm. Bayramınız mübarək. Xalqımızın rəddən təbrik edirəm. Novruz bayramınız mübarək və süfrənizdə hər zaman bol ruz və bərəkət olsun. Öpürəm. Cəmirə Nəsirqızı Elgiz Abdurahmanov Dünyə TV.